Salam yoldaşlar, xoş gördük hər birinizi. İmtahanla bağlı dedim bir acil video çəkim, sizlə paylaşım, fikirlərimi bölüşüm. Bildiyimiz kimi, bu gün ikinci qrupların imtahanı oldu. Bu ikinci qrupların imtahanında coğrafiya sualları ilə bağlı fikir bildirmək istəyirəm. Deməli 30 coğrafiya sualına verilmiş 1 saat vaxt var. Nəzərə alsaq ki, imtahan həyəcanı, uşağın stressi. Bunların hamısını nəzərə alsaq, o 30 sual üçün, bugünkü suallar üçün Aiminov no, 30 sual üçün verilmiş 1 saat vaxt çox-çox az idi. E, Təkcə situasiya e, sualını e, ayrılan vaxt evdə bir müəllim oturub öz rahat yerində, qarşısında çayı, ayaq-ayağının üstündə, tamam mı? oturub 10-15 dəqiqə vaxt sərf edir. Bir müəllim, hazırlıq keçən bir müəllim, uşaq hazırlasdan bir müəllim, ya coğrafiya ilə məşğul olan bir insan 10-15 dəqiqə vaxt sərf edir. Həmin o imtahan stressi ilə, imtahan həyecanı ilə imtahanda iştirak edən şagird məlumdur ki, 25-30 dəqiqə ən azı, ən azı o suala vaxt sərf edəcək və maraqlısı da odur ki, Yəni bu xalların salınmasında bunkerliyi kim edib, imzanı kim atıb, yəni həqiqətən, yəni hansı kafaya malikdir? Bizə kosmosdan mı gəlib, deyir, yerə aidan mı gəlib, nə bilməm, nə də bu bilinmir ki, yəni həqiqətən görəm bu xırdan gəlib, bizlə eyni dövlətdəmi yaşayır, eyni məkanımda mı mə yaşayır, bizlə eyni qidanı mı yeyir, yox. Yə, yəni adamda fərqlilik nədir? Fərqlilik nədir də bu bilmir ki, o uşaqlar ə, həmin o sualları ayrılan 1 saat vaxt dərsinə yaza bilməyəcək. Yəni məhsul şəxslərimi deyim, ə, kim cavabdehdir olarmı deyim? Yəni otursun ə, bir müəllim tapsın, bu sualları versin, həmin müəllimə desin ki, ay hörmətli müəllim, gəl otur ə, 30 dənə sualı 1 saat vaxtda həll elə və qaralamaya köçürd. Görüm köçürdə biləcək köçürdə bilməyəcəksə, əgər bu nədir, bu bir cinayətdir, uşaqlara qarşı edilmiş bir cinayətdir. Cinayəti edən şəxsi məsuliyyətə cəlb eləmək lazımdır. Yəni İsmayıl qonaq olmasa, bir fikir bildirilməsə, etiraz olmasa adamlar ya yəni, ürəyi nə istəyəcək, onu eləyəcək, çıxıb gedəcək, heç bir məsuliyyəti yox, heç bir nə bilim, amma bir cavab verməlisən. Sən bunu nə suallarla sormusan? Ay bunker, adı bunker olan nə bilim, qeybdən gələn insan. Bu nə suallar da salmısan. Ömür boyu sən Vanuatu dövlətinin adını çəkmisən, bun ki, özünü kimə göstərirdin orada, hə? Yəni kim gücünü əzələ nümayişi kimi çün etdi? Ölkəmizin balaları üçün əzələvi göstərsən, hə? duxun çatır mənim qabağımda yeri. Yəni, Ə bu iş deyil də, yəni sən özünü nə uşağa göstərsən, bu nə egodur? Yəni, Tramma mamısan sən uşaq vaxtı. Əlinə fürsət düşüb, yəni əzildiyinin əvəzinə çıxıb cəmaatın balasını mənzərsənsə ə kimsəndəsən kimsən axı nə haqla millətin balasını bu vəziyyətə salıb bu işgəncəni verirsən. Yəni heç bir halda haqq qazandırmıram. Və siz gəl tək öz fikrim deyil də bir neçə coğrafiya müəllimi ilə danışdım bu barədə. Yəni hər kəsin fikrini öyrəndim. Yəni yə, adamlar hamısı etiraz eləyir. Nə etiraz eləyir? Suallar çətindir. Demirəm çətin olmaq üçün çətin olsun. Tamam, problem yoxdur. Amma sən uşaq bilmir ki, ədəbiyyat deyə ya, Azərbaycan dilimat yazır, yoxsa riyaziyyat məsələsi elidir, coğrafiya açıp bilmirə bu. Oxunaqlığın yoxdur sənin. Saldığın sualın oxunaqlığı yoxdur. Anlayırsınız nə tə? Yəni sənin də özün bir müəllimsən də, guya adım müəllimdir də sən özün bilmədin ki, nə sual salırsan. O suallara baxıb bir xəcalət çəkmədin ki. Məsələn, miq üçün sual hazırlayırsan, olimpiada üçün sual hazırlayırsansa, bir buraxılış imtahanına baxıb görmədin necə idi suallar? Blok imtahanı okey, çətin olsun, tamam, problem yoxdur. Amma 3 saat vaxt aparılmasın da 1 saatlıq sual üçün. Bun uşaqlar üçün yazdığımızın fərqindəyik. Azərbaycanda yaşamırsan. Azərbaycan məktəblərinin təhsilindən həmin orda oxuyan uşaqlardan xəbərin yoxdur sənin. Yardımlının dağın başında oxuyan uşaqı suala nə təcəb verəsi? Hə, ilham hazırlığa gedir. Olmaz, belə olmaz. Yəni həqiqətən, nə bilim, bu etiraz necə necə etiraz edim, necə fikrimi çatdırım, necə ifadə edim? Hə, yəni, inan Allah, əsəbdən, yəni özümə yer tapa bilmirəm. Uşaq iki ləziyyət çəkir, müəllim əziyyət çəkir, valideyn əziyyət çəkir. Yayı, qışı, boranı, nə bilim, də adam yollarda qalıb Oturub coğrafiya oxuyur, gedir ora binmiş ki, yanılmaz oxuyur yoxsa riyaziyyat məsələsidir. Mis məsələsidir. Yə yəni, o 15 ton nə isə 0.5%-dir. Bir adam utanar da coğrafə müəllim, özünə hörmət elə də. Fənnə hörmət eləmsən, özünə hörmət elə də. Gözünə güllə dəyməsin sənin yazıqsan. Və elə şey olur. Bu nə, bu nə məsələdir? Burda coğrafiyaya aidd nədir? Saat qurşağı yox idi, mı? Günəşin düşmə bucağı yox idi, mı? Atmosfer yox idi mi? Tamamı olsun. Amma bir o məsələndən bir coğrafiya qorxusu gəlsində. Orda nə coğrafiya var, coğrafiya müəllimi. Yəni siz coğrafiya müəllimisiniz də, eləmi? Ya orda coğrafiya fətnə var ki, mislə 0.5 var. Bu nə lazımdır ki? Ayıbdır. Yəni tamam, dəyər sə ikinci qrupdur. Mən də bilirəm ikinci qrupdur. Riyaziyyat bilmirəm. Amma riyaziyyatı bilməsiz 30 dəfə sonunda imtahan eləyirlər də onu. Ya mən mənə lazımdır mı mə ki, coğrafiyadan mən 7 dənə əlavə riyaziyyat sualı yazım, 37 dənə olsun. Riyaziyyatın içində coğrafiya sualı var idi. Coğrafiya fənnim var, çox öz fənnininlə imtahan elədə. Ciddən çox böyük bir məsələdir bu məsələ. Yəni ümumiyyətlə bu kimi də düşən müəllimlərin məsul şəxsə psixologiyasının yerli yerində olub olmadığını test etməlidir. Ki sonra cəmaatın əsəbi ilə oynamasın. Əzələni kimə göstərirsən, yəni idmançı sona. Düdük çu tatam döyüşdə sənin nəyin var u? Cəmaatın balasını təsirini müqəddəratı ilə oynayırsan. Nəsə daha çox söz də demək olar. Məncə Hələlik bu qədər bəsdir. Hələlik bu qədər bəsdir. Bir adamın vicdanı olar, vicdansız oldu yar. Yəni eli hərəkət eləyəcək axşam başının yastığına qoyub yatanda rahat yatar, yenə deyirəm. Çox böyük təəssüf. Dəyəndirdən mənim.